Onda ged müdür vədindən ki, o evi mənə satsın. Heç yerə getmirsiniz. Mən icazə vermirəm. Mən getmirəm? Sən atanın arvadı deyilsən. Qoymaram qızıma barmağın deyə. Gölündü birinci səndən başlayaq. O bizliklə üzümüzə güldüklərinə görə onlardan intiqamımızı belə almadı. Canım, mehmandan da Çingizdən də canımız qutarıb çıxıb gedirik də. Daha ürəyimiz bulanmayacaq. Bununki getmək deyil, qaçmaqdır. Baş sponsor Sopsan Boyaları. Ata Ocağı, 24 may, saat 21:55-də, Xəzərdə.